Lənkəran Dövlət Dram Teatrında 5 günlük ustad dərsləri keçirilib. Gənc aktyorlar əfsanəvi teatr sənətkarı Konstantin Stanislavski'nin sistemi ilə tanış olublar. Mövzunun davamı süjetimizdə. Mədəniyyət Nazirliyinin Öyrədərək Öyrənirəm layihəsi çərçivəsində ustad dərsləri bu dəfə Lənkəran Dövlət Dram Teatrında təşkil olunub. Boris Şukin adına Moskva Teatr Akademiyasının məzunu, Səməd Vurğun adına Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının aktyoru Abdullah Elşadlının keçirdiyi dərslərdə gənc həmkarları ilə görkəmli Rus aktyoru Konstantin Stanislavskinin sistemi haqqında danışılıb. Bütün kərhunun necə iş olduğunu bilir. Stanislavski sisteminin psixofizik etapları mövzusunda gerçəkləşən məşğələlərdə tələbələr Vaxtankov məktəbinin əsas elementləri ilə də tanış olublar. Mövzu kimi bu dəfə mən Vaxtankov məktəbinin əsasında olan təklif olunmuş vəziyyətlərin təxmin edilmiş halları götürmüşəm. Bunun mahiyyəti nədir? Yəni bir obraz yaradan da obrazın daxili aləmini yaradan da gərək əsərlə tanış olasan. Bunun üçün də əsərdəki olan təklif olmuş vəziyyətlərin tam dərk eləyib, obrazlar verilir aktyorlara, rollar yox, obrazlar verilir. Abdullah Elşadlı ustad dərsləri proqramı daxilində Anton Çexovun Təklif vadevrindəki təklif olunmuş vəziyyətlərin içində bədii səhnə obrazı necə yaradılmalı texnikasını izah edib. Gənc aktyorlar həmçinin təxmin edilmiş vəziyyətlərin etüd prosesini də öyrəniblər. Bu layihənin ayda 5 gün olmaqla digər bölgə teatrlarında da həyata keçirilməsi nəzərdə tutulub. Xavər Zairova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.